Yani dolayısıyla bu günleri NATO'nun özü Taliban'la mücadelede açığı çetinlik çekir. O mücadeleni apara bilmir. Afganistan'da qala bilmir. Ama inanırım ki Türkiye'nin o meselelere müdaxiləsi vesaire geçtiğiniz Afganistan'a da bir sülh getirecek. Heç kimsə deyil ki, o da Rusların fitnəsi ilə, fəsadı ilə, o haram müdaxiləsi ilə başlayıb ki, 30 ildən artıqdır ki, Əfqanistan da qanqada içindədir, daim müharibə içindədir. Və bilirik ki, Əfqanistan da... Mən burada dünəndən, ya daha doğrusu bugün səhərdən elektron poştuma daxil olan bir məktubu oxumaq istəyirəm. Əfqanistan türkləri yardım çağırısı eləyiblər. Güney Türkistan deyirlər Əfqanistana. Güney Türkistanın Təryər vilayəti Taliban milislərinin əlinə keçmək üzərə şəhərin dörd qapısına gəlib dayandılar. Mərkəzi hükumət geri çəkilmə taktiği adı altına kritik və strateji ilçələri birər-birər Talibana bıraxmaqla Taliban ilçələrdən əldə etdikləri sayısınca zirehli tanık və silahlarla şəhəri kolaylıqla ələ keçirsinlər. Yəni Türkistanın qapısı ünvanına sahib bir ildir, yəni fəryaddan söhbət gedir. Güney Türkistan türkləri kəndini yalnız hiss edir. Uyanın artıq soydaşlarımıza yardım əlini uzadın. Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkmənistan, Özbəkistan, əzizləyicilər, bu Əfqanistan türklərinin, Güney Türkistan deyirlər ona, onların yardım çağrısıdır. Yəni biz hər zaman dünyanın hansı nöqtəsində bir soydaşımız varsa, onların yanında olmağa özümüzün borcumuzu bilirik və verilişimizin sonunda bunu da deməyə özümə borc bildim. Son bir dəqiqə, maksimum iki dəqiqə fikrinizi tamamlayın Əli bəy. Bizdən sonraki verilişə zaman alırsınız. Təşəkkür edirəm. Əslində o deməli bu Cənub Türkistana gələcəkdim. Əfqanistanda olan türklərlə bağlı məsələyə toxunacaqdım. Sağ olun ki, o məsələyə siz də münasibət bildirdiniz. Mənim də elə sonuncu çağırışım onunla bağlıdır. Mən həm Türkiyə Cumhuriyyətini, Azərbaycan dövlətini, eləcə də digər türk cümhuriyyətlərini yəqin ki, bizim televiziyaya qulaq asırlar. Onlara bir çağırış etmək istəyirəm ki, bəli, Əfqanistanda bugün Əfqanistan türkləri Taliban silahlıları ilə üz-üzə qalıbdır. Dövlət onlara dəstək vermir, dövlət onların arxasından çəkilibdir və bu ağır məqamda onlara dəstək olmaq lazımdır.